indiki dünyanın ve idarəçiliyin aparıcı qüvvəsi aqresiyadır. Ama emosional agresiya, rasyonal agresiya değil. Emosional agresiya olduğuna göre de artık söhbətlər, yani sözler hedefe çatmır. Hedefe çatmaktan ötürü ancaq ve ancaq silahdan istifadə etmək lazımdır. İndiki zamanda da ondan istifadə edirlər. Yani dünyanın böyük ölkələrinin liderləri başka formada idarə eləyə bilməyəcəklər bundan sonra da. Günü-gündən agresiya forması artacaq, günü-gündən hərbi döyüşlər, hərbi mübarizələr artacaq və yeni bir böyük partlayışa gətirib çıxardacaq. Bu partlayış həm iqtisadi, həm siyasi, həm hərbi, həm təbiəti, yəni partlayış olacaq. Bu partlayışdan sonra ancaq yeryüzündə güclü və zəif bəlli olacaq. Güclü və zəif bəlli olandan sonra yeni dünyanın başlanması yavaş yavaş həyata qədəm